Hər vaxtınız xeyir olsun əziz izləyicilər. Bugünləri yarım final mərhələsinin cavab qarşılaşmasını izləyəcəyik. Super Toys Kadusi və Qarabağ komandasının cavabı qarşılaşmasını izləyəcəyik. Xatırladım ki, ilk oyunda Super Toys Kadusi bir sensasiyaya imza ataraq 46 oyunda məğlub olmayan Qarabağ komandasını 1-0 məğlub edib və bugünləri cavab qarşılaşmasında da Qarabağ komandası intiqamını almağa çalışacaq. Çox maraqlı bir qarşılaşma bizi gözləyir. Heyətləri sizə təqdim edirəm. Təbii ki, hamınız artıq əzbər bilirsiniz, yenə də deyim. Super Toys Kadusi komandasının start və ehtiyat kadro heyəti. Qapıda Rafiq Kərimov, 77 nömrəli oyunçu Emin Quliyev, 27 nömrəli oyunçu Əli Quliyev, 4 nömrəli oyunçu Talib Babayev, 10 nömrəli oyunçu İlqar Qazıyev, 9 nömrəli oyunçu Musa Rəcəbov, 8 nömrəli oyunçu Səxavət Əlizadə, 10 nömrəli oyunçu Elmar Bağırov, 23 nömrəli oyunçu Cəmər Baxşəliyev, 7 nömrəli oyunçu hamımızın tanıdığı Eto, yəni Elvin Bayramov, 12 nömrəli ehtiyat qapçı Azad Abbaslı, 6 nömrəli oyunçu Hüseyin Mənaflı və 5 nömrəli oyunçu Məhəmməd Əlilov, 18 nömrəli oyunçu Rüyal Nəcəfov, baş məşqçi isə Radik Əhmədov. İndi isə Qarabağ komandasının ulduz heyətini sizə təqdim edirəm. Qapıda Elmar Qasımov, 23 nömrəli oyunçu Orxan Ağayev, 19 nömrəli oyunçu Hüseyin Axundov, 41 nömrəli oyunçu İsa Zeynallı, 6 nömrəli oyunçu Nahid Mehrəliyev, 5 nömrəli oyunçu Rəvan Kərimov, 8 nömrəli oyunçu Emin Mustafayev, 64 nömrəli oyunçu Əskər Əlişanov, 66 nömrəli səhv etmirəmsə oyunçu Elmir Alıyev, 11 nömrəli oyunçu Rafael Qavami, 14 nömrəli oyunçu Xəqani Məmmədov, 9 nömrəli oyunçu Nürəli Əsadov, Nihat Rüstəmov və baş məşqçi Vitali Borisov komandasına kömək etməyə çalışacaq. 22 nömrəli oyunçu Anar Ağayev də bugün heyətdə olacaq inşallah. Və tərəflər demələr ki, oyuna hazırdır. Hakimlər briqadasını sizə təqdim edirəm. Rıza Məmmədov və Nahid Xəsiyev müdarə edəcəklər. Oyun başlamamışdan öncə sizin üçün daha bir sürpriz xəbər istəyirəm deyim. İlk hissədəcə hesabı düzgün təqrib edən ilk şəxs məndən şəxsən mükafat qazanacaq. Oyunun hesabını tam dəyək demək şərti ilə. Maksimum ilk hissənin sonuna dək. Yəni ikinci hissə artıq başladı və hesab qeydə alınmır. Xatırladım ki, ilk oyunun nəticəsi Rüyal Nəcəfovun Super Toys Kadusi komandası niyyətində Rüyal Nəcəfovun vurdu yeganə qolla Kadusi komandasının 1-0 hesabı ilə qələbəsi ilə başa çatmışdı. İlk finalçı artıq məlumdur, bu birbaşa komandasıdır. İkinci finalçı isə bir neçə dəqiqə sonra məlum olacaq. Bir də xatırladım ki, hansı komandanın finala yüksələcəyi yox, hesabın tam dəqiq yazıldığı halda ilk düzgün yazan şəxs bizdən mükafat qazanacaq. Ümumi oyunun nəticəsini düzgün təqdim edən şəxs. Artıq heyət hazırdır. Hər iki tərəfdə Rıza Məmmədov və Nahid Xəsiyevin İçini gözləyirik. Məhəmməd Xəlilov topu meydana daxil edəcək. Hər zaman Məmmədov haqqını verdi, oyun başladı. Hər iki tərəfə uğurlar arzu edirik. Hüseyin Axundov da top. Emin Mustafayev. Anar Ağayev. Orxan Ağayev top istəyir. Orxan Ağayev. Elmar Qasımov. Əskər Əlişanov. Hüseyin Axundov topladı. Emin Mustafayev.
Ağabey, top sədə ona doğru vermədi, Hüseyin Axundov top saxlaya bilmədi. Rafiq Kərimov oyunun tempini bir qədər aşağı salır. Uzun bir ötürmə. Elvin Bayramov geri doğru oynayır. Ötürməsi bir dəqiqə alındı. Emin Mustafayev yan xəttə top meydana daxil edir. İskər Əlişanov. Sağ olsun Axtar Orxan Ağayev top istəyir və belə dolur. Anar Ağayev. Anar Ağayevin zərbəsi Əli Qulyev. Sadə bir şəkildə qarşısını alır. İndi yan xəttdən yenidən Qarabağ komandası top meydana daxil edəcək. Ağayev'e de ötürə bilər. Mərkəzdə İskər Əlişanova da ötürə bilər. Elə Ağayev ötürdü. Geriyə doğru oynayacaq bu ehtimal. Əmər Qasımov presindən yaxşı çıxdılar. Əli Quliyev, Turan Babayev və Rafiq Kərimov. Əli oynadır Turan Babayev epizodda. Əli Quliyev. Elvin Bayramov top saxladı. Elvin Bayramov hələ də topladı. Ağayevlə mübarizə aparır və autu qazandı. Elvin Bayramov. Elvin. Nişan top ələ keçirdi. Yaxşı çıxdılar indi müdafiədən. Anar Ağayev də top. Anar Ağayev geri dövür. Onun malı olur. İskər Əlişanov. Orxan Ağayev də top. Hüseyin Axundov. Anar Ağayev tək toxunuşlu ötürmə və Orxan Ağayev əla keçdi rəqibindən. Orxan Ağayev elə də topladı və budur. Künzdən zərbə. Üçüncən zərbə qazandı Orxan Ağayev. Əli Quliyev də möhtəşəm sığdılacaqdır az qalsın, lakin Əli Quliyevi də keçmək bu qədər zan deyil. Anar Ağayevin zərbəsi qapının üstündən keçdi. Xeyr, üçüncən zərbə son toxunuş Rafiq Kərimovdan olub. Anar Ağayev bu dəfə Çara vardı topu. Hesab dəyişilməz olaraq qalır. Mehmet Xəlilov. 3 nəfərdən əla. Sıyır oldu. İndi Əli Quliyevdə top. Əli Quliyev. Rafiq Kərimov. Uzun bir ötürmə Kərimovdan. Elvin Bayramova doğru. Elvin Bayramova mərkəzi doğru oturur. Ah Nəcəfov. Ah Royal Nəcəfov. Ah sən neyi qaçırdın Royal Nəcəfov. Uca boyu ilə hamıdan hündürə tullanaraq az qalsın hesab açacaqdır. Mərkəzdə Hüseyin Axundovdan hündürə tullandı səhv etmirəmsə. Lakin top qapının üstündən keçdi. Bu gol xeyli rahat ola bilərdi kadrosunu. Oyun yenidən başlayır. Alışanov. Mustafayev top sırsar sol cinahda. Bələlə qalır. Emin Mustafayev. Anar Ağayev. Anar. Orxan Ağayevin çarpaz ötürməsi qeyrəyə qalındı. Dəfə alınmadı. Və indi Rafiq Kərimov topu oyuna daxil edəcək. Təcrübəli qapçı Rafiq Kərimov da top. Uzun bir ötürmə. Əlişanov sürət yığmağa çalışır. Əlişanov hələ də topladı. Əlişanovun ötürməsi və qarşısı alındı. Məhəmməd Xəlilov. Elvin Bayramov da top. Tək toxunuşlu ötürmə və İskər Əlişanov yox. Hüseyin Axundov yanına çağırır. Xəbərdarlığını verir. Mehmet Xasiyev. Tempo oyunda bir xeyli yüksəkdi. Açıqı Kadusiyev bir qədər daha müdafiəyə üslubu oynayır. Bəlkə də bu onların taktikasıdır, amma hələ ki hər şey Kadusiyevin lehinədir. Rafiq Kərimov. Əli Quliyev. Real Nəcəfov.
Nəcəfov bir yerdə qalır. Qarabağ yan xəttə top meydan daxil etdi. Mustafayev topladı. Mustafayev geriyə doğru oynadı. Orxan Ağayev qaldı top. Elmar Qasımov. Hüseyin Axundov. Mustafayev. İskar Alişanov. Emin. Zardan zərbəsi. Təhlükəli alındı. Küncdən zərbə Rafiq Kərimov sev etdi. Parmaqlarının ucuyla sanki bir TX hakim uçdu və dolayı izin vermədi. Bravo Rafiq Kərimov. Mustafa Ökün zərbəsini yerinə yetirir. Anar Ağayev. Emin. Məhəmməd Xəliliyə. Allah keçir ki, rəqibindən Məhəmməd Xəliliyə. Aziz Qasım topu. Hələ keçirəcəkdir son anda, lakin Elmar Qasımov əla oynadı. Hüseyin Axundov da top. Emin Mustafayev. Anar Ağayev. Nəcəfovdan keçdi Anarın zərbəsi qeyri dəqiq. Otursa ayağına, çox təhlükəli alınacaq əslində. Yaxşı buzaq altına girmişdi orada, lakin top ayağına oturmadı. İndi Turan Babayev. Hüseyin Talib Ağayev. Orxan Ağayev ile top. Anar Ağayev. Ve Talib Babayev. Yeniden mühteşem oynayır. İlki oyunun kahramanlarından da. Talib Babayev. Bu oyunu da ki öz amplamasında devam ettirir. Axundovun təhlükəli zərbələri var. Bu oyunda da deyəsən tez-tez görəcək. Əli Quliyev. Sağ cinahda ötürmə, heç kəsə. Evləyik ötürmə oldu. Orxan Ağayev. Hüseyin Axundov. Emin Mustafayev. İtirdi topu və oyun davam edir Məhəmməd Xəlili. Məhəmməd Xəlili zolda zərbəsi təhlükəli idi. Küncən zərbə. Çox təhlükəli idi zərbəsi. Sonunda Emin Mustafayev də səhv etmirəmsə top çıxdı. Və Elvin Bayramov kün zərbəsini yerinə yetirəcək. Xəliliyə top çatmadı. Oyun davam edir. Mustafayev. Məhəmməd Xəlili topladı. Məhəmməd Xəlilin ötürməsi. Bayramov topa çatmadı. Gözləmirdi bəlkə də Bayramov topu, amma Məhəmməd Xəlil hər şeyi düzgün etmişdi. Saz Eynallah. Elvin Bayramov. Nahid Xasev fikrincə kobud oynadı bu epizodda və cərimə zərbəsi yerinə yetirəcək Qarabağ. Hesab dəyişilməz olaraq qalır. Kadusi 0, Qarabağ 0. Hüseyin Axundov cərimə zərbəsini yerinə yetirəcək. Hüseyinin zərbəsi Əli Quliyevə dəydi. Və küncdən zərbə. Elmir Ağayev səhvətməsi. Bəli, küncdən zərbəsini yerinə yetirəcək. Elmir Ağayev. Hüseyin Axundov. Bir dəqiqə qalmış zərbəsi. Rafiq Kərimov top meydana daxil edəcək. Allah! Allah! Talib. Kərimov topu uzaqlaşdırır. Nahid. Topuna keçirmiş. İndi Royan Acafov topu oğladı. Royan Acafovun ötürməsi yenidən Nahid. O kim top yenidir? Kadusidədir. Məhməd Xəlilov. Əli Quliyev. Talib Babayev. Allah bir ötürmə. Əli Quliyevdə top. Əli Quliyevin zərbəsi Elmar Qasımov. Özək özəl oynadı Talib Babayev və Əli Quliyev epizodda. İki müdafiəçi. Az qalsın hesab açılacaqdı. Bu dəfə yan xəttən Elvin Bayramov top meydan daxil edəcək. Ötürmə. Geri dəqiq alındı.
Qarabağ komandası ötürməni. Üstürəm, yan xətən topu meydana gələcək. İndi Ravan Kərimov topladı. Elmar Qasımov, Ravan Kərimov, Nahid Mehrəliyev. Kadusi komandasından çıxır. Rəsadov topa çatmadı bax. Az qalsın hesab aça bilərdi. Yan xəttən Qarabağ komandası səhv etmirəmsə top meydana daxil edəcək. Xeyr, sərbəst sərbə. Nahid Mehrəliyev. Elmir Aliyev. İsa Zeynallı. Rəvan Kərimov. İsa Zeynallı. Nurəli. Elmir Aliyev. Rəvan Kərimov çarpaz bir ötürməsin, Nurəli zürbəsin, Rafiq Kərimov. Aman Allah, mən belə seyf görməmişdim. Rafiq Kərimov elə bir seyf etdi ki, hətta zədələndi deyəsən orada. İnanılmaz bir seyf. Nurəli Əsadov kimi təhlükəli bir hücumçunun bu epizoddan qol qaçırmasına sırf səbəbi Rafiq Kərimov oldu. Daha bir möhtəşəm seyf Kərimovdan. Davay, davay, davay! Nahidin zərbəsi bu dəfə qeydəyə qalındı. Nahid Mehrəliyevin zərbəsidir bu. Bravo Kərimov. Olar, olar! Nahid. İmar Bağırov sığortaladı. Səhv etməmişsə Künzən zərbə olacaq. Bəli, Nurəli Əsadov Künz zərbəsini yerinə yetirəcək. Elmir Aliyev geriyə doğru oynayır. Elmar Qasımov irəli çıxır. Rəvan Kərimov. Elmar Qasımov. İsa Zeynallı. Yenə Kərimov nələr edir? Kərimov nələr edir? Və Künzən zərbə. Tək Kərimə ilə Kərimov, Kərimov, Kərimov. Başqa isim. Zeynalın zərbəsi qeydəyə qalındı. İndi time out götürür. Supertoz Kadusi komandası. Kadusi 0, Qarabağ 0 hələ ki hesab belədir. Time out götürüb indi Kadusi komandası. Yəni hələ ilk hissə başa çatmayıb. Baş məşqçi Radiq Əhmədov öz komandasına tövsiyələrini verir. Və eyni zamanda Vitali Barisov Qarabağ komandasına öz tövsiyələrini verməyə davam edir. Cabova top çata bilərdi. Gözləmir. İndi Elmar Qasımov top meydana daxil edir. Rəvan Kərimov. Kərimov hələ topladı. Nahid Mehrəliyev top. Emin Quliyev. Şobədə oynadı. Hakimin fiziyizi. Cərmə zərbəsi çox təhlükəli nöqtədədir. Bildiyiniz kimi standart vəziyyətlərdə Qarabağ çox təhlükəlidir.
Baş qabağa əmrimi. Axundov topa gəlir, ötürməsi Elmir Aliyevə, zərbəsi baş tutmadı. Amma topu yenə Qarabağ komandasındadır. Talib Babayev. Allah oynadı, soyuqqanlı oynadı və hələ də top Kadusi komandasındaydı. İndi Hüseyin Axundov da top. Davay, Demir Aliyev. Kərimov. İtirdi topu Kərimov. Rahatdan Kadusi komandası top meydana atılacak. Hey, kısa, kısa. Birincini götürüyor. Sık, sık. Bunlar Bağırov bitirdi. Nurali sıyrıldı rəqibindən ve John Mert neler etti. John Mert son dokunuşa imkan vermedi. İndi gün zərbəsi. Elmir Aliyev epizod itirildi artıq. İndi Nahid Mehrəliyev də top. Elmar Qasımov. Elmir Aliyev. Nahid. Belə səhv yerdə qalır. Lakin oyun davam etdirilir. Yan xəttdən Kadusi komandası top meydana daxiləcək. Ravan Kerimov. Kasımov topladı. Emin Əliyev. Emin Qulyev. Kasımov uzaqlaşdırdı. İndi yan xəttdən Qarabağ komandası top meydana daxil edib. Nur Əli. Qarabağ Babayev topladı. Nurəli Nəcəfov. Onsuz mübarizə gedir top uğrunda. Sürmə çox təhlükəli verilmişdi geriyə doğru. Az qalsın Talib Babayev fərqlənəcəkdi. Elvin Bayramov yan xəttdən topu meydana daxil edəcək. Olsun fərqlənəcəkdi. Elmar Qasımov möhtəşəm oynadı. Anar Ağayev. İskəbəl Şanov.
Ya Allah keçdi. Ama Tale Baba el keçmək asan deyil. Orxan Ağayev. Emin Quliyev zərbənin qarşısını kəsdi. İndi Hüseyin Axundov topladı. Hüseyin Axundovun zərbəsi Tale Babayev. Da aldı biraz üzü. Səhv etmirəmsə Tale Babayevin. Kərimov topu meydana daxil edəcək. Kadrosi komandasının qapısı. Mehmet Xəlili topu girdi. Yenidən qazanmağa çalışır və qazandı. Elvin Bayramov indi topladı. Elvin Bayramov və Mehmet Xəlili. Hüseyin Axundov. Baxdın da topun qarşısını. Alabildi ötürmənin qarşısını isə indi. Əli Quliyev alır. Əli Şanovun zərbəsi. Mehmet Xəlili edərik. Xatən top meydançanı tərk edir. Əsqər Əlişanov. Top meydan daxil edir. Hüseyin. Vaxtdan zərbəsi və Kərimov şovu davam edir. Kərimov şovu davam edir. Bravo. Top elə. Ağabeyin özündən çıxdı ikinci zərbəsindən sonra. İndi Rafiq Kərimov topu oyuna daxil edir. Nerede top çatmadı Mürəli topu. Allah kazanabilmişti. İndi Mehmet Kale topu komandası için kazandı. Kerman ise topu uzaklaştırır. Yaxatın Emin Mustafayev topu meydana daxil edecek. Xeyr. Kısa Zeynallı. Orxan Ağayev. Hüseyin Axundov. Hüseyin hala bir topladı. Ağayev. Kısa Zeynallı. Ben Bayramov topu bundan barca parır. Kısa Zeynallı da kalır top. Anar Ağayev. İsa. Yine İsa da kalır ötürmesi Nurali'ye çatılır. Cömert top meydan daxil edir. Kerimov. Uzun bir ötürme Kerimov'dan Ağayev. Çatdı. Aldılar. Bu indi Royal Necafov topladı. Royal Necafov keçdi rəqibindən. Royal Necafovun zərbəsi. İkinci zərbə. Bir hərəkətlə Ağayevdən səhv etmirəmsə sıyrıldı Necafov. Sonda zərbəsi müdafiəyə tuş gəlmişdi. Elmar Qasımov topu ələ keçirir. Dərhal ötürdü. Anar Ağayev topladı. Anar Ağayev. Anar Ağayev. Türməsi və Əli Quliyev. Hüseyin Axundov. İsa Zeynallı. Hüseyin Axundov. Nahid. Zeynallı'nın ötürməsi Nəcəbova deyir. Rəyal Nəcəbov yerdə qalır. Nəfəs borusuna dəyilir o Nəcəbovun top. Top
Hüseyin Axundov. İsa Zeynalli. Elmar Qasımov. Uzun bir ötürməsi və Əhməd Xəlil Ağlanaydı. Kamar Ağayev. Cömert topu qazandı. İndir Rüyal Nəcafov topu çatmağa çalışır. Rüyal Nəcafov yox. Dildi. Elvin Bayram orada top. Hüseyin Axundov. Time out götürür. Vitali Barisov, Qarabağ komandasının məşqçisi. İlk sən sonlarında cərimə zərbəsi təyin olundu və indi öz təsdiqlərini verəcək hesab açmaq üçün. Hələ ki, Super Toys Kaldusi 0, Qarabağ 0. Hələ ki, hesab belədir. Bu hesab, xatırladım ki, Kaldusi komandası üçün avantajlıdır. İlk oyun nəticəsinə görə Kaldusi 1-0 hesabı ilə öndədir. Taymak başa satır. Oyunun ilk hissəsinin sonlarına 10 saniyədən az vaxt qalıb. Cərimə zərbəsini Nail Mehrəli yerinə yetirəcək. Həmin zərbəsi və X-ə başa çatdı. X-ə nəticəsi Super Toys Kaldusi 0, Qarabağ 0. İkinci hissədə görüşənədək.